Rusiyada səfərbərliklə orduya çağrılan və Ukraynaya göndərilməyə hazırlaşanlar sərxoş vəziyyətdə yola düşəcəkləri avtobusu əzib şüşələrini qırıblar. Görüntülər Telegram kanallarında yayılıb. Qeyd edək ki, səfərbərlik başlayandan mütəmadi olaraq çağırışçıların sərxoş vəziyyətdə davam etməsi hallarını əks etdirən kadrlar yayılır. Bir tane soldat dedi. Уехали, да? Ты на руль прыгай. Да? Стоп, пошел. Пьяный, что ли? Пьяный, что ли? Еще мне что-то говорили. Дурак, А вы, пацаны, солдаты, да? Уехали, да? Ты на руль прыгай. Да? Стоп, пошел. Пьяный, что ли? Пьяный, что ли?